saçınızı. Koşa hörmek için Uzarına beyaz renkli Kepenek tek burnu için. Siz çok şeyden geçeceksiniz. Hele de sen geçin. Ağlanıp yanacaksınız. Ondan beni anacaksınız. Aziz müəllimin verdikleri doğruymuş sətir sətir. Ne olarsan o günleri bir canlı geri getir. Aziz müəllimin verdikleri doğruymuş sətir sətir. Ne olarsan o günleri bir canlı geri getir. Ne olursan o günleri bir canlı geri getir. Siz müəllimim, dediklerin doğruymuş sətir sətir. Ne olursan o günleri bir canlı geri getir. Siz müəllimim, dediklerin doğruymuş sətir sətir. Ne olursan o günleri bir canlı geri getir. Aziz müəllimim, ne olursan o günleri bir canlı geri getir. Aziz müəllimim, Bəli, indi isə 8 sinif şagirdi olan Quluzadə Seycan və Quluzadə indi isə 8 sinif şagirdi olan Nurbəy Quliyeva Jaləni avar rəqsi ilə buyurun izləyək. İndi isə 8-ci sinif şagirdləri uzundara rəqsi ilə qarşınızda. Buyurun izləyək.
çatdırmalıyıq. Və bu qədər dəyərli müəllimlərimiz, siz bizim üçün hər zaman sərvətsiniz. Sonda mən bütün iş yoldaşlarımın hamısını səmimi qəlbdən təbrik edirəm. Onlara bu çətin sənətdə uğurlar arzularım. Bol-bol şagird sevinci arzu edirəm. Bir də bu tədbirdə əziyyət çəkən bütün uşaqlara özlərinin təşəkkürümü bildirirəm. O cümlədən də müəllimlərə. Çox sağ olun. Müəllimlik sənəti ən nəcib və ən şərəfli, tükənməz bir sərvətdir. Onu əsla incitmək olmaz. Bütün sərvətlərdən dəyərli, əbədi bir sənət müəllimlik sənətidir. Bir ömür var, o da müəllimlik ömrüdür. Biz müəllimlik sənətinin nə qədər dəyərli olduğunu izah etməyə fəsədən sözlər tapmadıq və bunu şeirlərlə, mahnılarla izah etməyə qərar verdik. İndi isə tədbirimizi sona çatdırırıq. Bizim izah etmək istədiyimiz, almaq istədiyimiz nəticə müəllimlik sənətinin nə qədər kövrək və incə sənət olduğunu izah etməkdir. Bütün müəllimlər nə qədər əvəzsiz olduğunu, bizlərə çəkdiyi əziyyətin biraz olsun qarşısını vermək istədik. Əziz müəllimlər və şagirdlər, sağ olun, salamat qalın. İndi isə müəllim mahnısı səslənir. İndi isə 7-5 sinif şagirdi müəllimlik şeirlə qarşınızda. Yol səndən aparıb sözün düzünə, düzlük bir asiman, ucqarı sənsən. İnsan mənəviyyat, sənsən sadəliyin, düzlüyün rəmzi. Onlar səndən doğub əflaç olublar. Sənsən bir təmizlik, paçlıq dənizi. Qətrə ilə içənlər ən paç olublar. Yol səndən aparıb sözün düzünə, düzlük bir asiman, ucqarı sənsən. İnsan mənəviyyat, gizli xəzinə, gizli xəzinənin açarı sənsən. Əziz müəllimlər, sizi müəllimlər günü münasibəti ilə səmimi qəlbdən təbrik edirik. Sizə həyatda şagird uğurları arzu edirik. İndi isə